Bu gün ad günündür, amma nədənsə təbrik eyləməyə dilim gəlməyir. Ayata ömründən bir il dötü, bunları yazmağa əlim gəlməyir. Tam 60 yaşını tamam edirsən, ömür getmə dayan, hara gedirsən. Al mənim ömrümdən atıma payı bir, yaşama səbəbim odur bilirsən. Ən gözəl dost oldu, ən gözəl sirdaş, ən çətin yolumda olmuşsan yoldaş. Bir istəyim vardır söyləyim sizə, İstərəm atalar qocalmazdı çar. Olmaz ki bir insan sənə tay olsun, gündüzlər günəşim gecə ay olsun. İnşallah olacam qürur mənbəyi, qoymaram əziyyətini tübzay olsun. Çəkdiyin zəhmətin saymaqla bitməz, qaytarmaq istəsəm həyatım yetməz. Daima başını uca tutacaq, bu Ömər söz verir, zəhmətin itməz. Bu Ömər söz verir, zəhmətin itməz.